Sonuncu videoda nathenburh dediyim birlə və ya kilispirt hazırlamaq üçün aldehidləri və ya ketonları azaltdığını gördük. Əgər biz bu ümumi reaksiyaya baxsaq, buradakı aldehid ya da keton ola bilər. İlkin addımda litium alüminium hidrid əlavə etsən, sonra protonların mənbəyi, hansı ki sudur, biz birlə və ya kilispirt əldə edəcəyik. Başlanğıc materialımızdan asılı olaraq Bu baxımdan litium alüminium hidrid natrium bor hidridilə eyni yolla reaksiya girəcək. Amma natrium bor hidrid sadəcə aldehidləri və ya ketonları azaldacaq. Karboksil turşusunu və amin əmrləklərini azaltmayacaq. Litium alüminium hidridin etdiyi budur. Beləliklə biz onu görə bilərik. Əgər bu OH dırsa, o karboksil turşu funksional qrupu ola bilər. Hidrogeni götürsək və birlik qrupunun içindəki 6-cı qrupunə qoysaq, mürəkkəb əfer əldə edə bilərik. Deməli, litium alüminium hidrid sadəcə aldehid və ketonları azaltmayib, o həm də karboksil turşularını və mürəkkəb əfilləri də azaltdı. Çünki o çox reaktivdir. Ona görə də bunları kərə bölməliyik. Bizim reaksiya qabında litium alüminium hidrid kimi suyumuz ola bilməz. Çünki o onunla daha sürətli reaksiyaya girəcək. Yenə də məhsulumuz başlanğıc materialdan asılı olacaq. Deməli, Aldehidlərin və ketonların litium alüminium hidridlə reduksiya mexanizmi natrium bor hidridilə eynidir. Buna görə biz mürəkkəb efirin reduksiya mexanizmi ilə hərəkət edəcəyik. Gəlin davam edək və onu edək. Aşağıdakı mürəkkəb efirlə başlayaq. Karbonilimiz var. Belə, elektron cütlərimizi qoyuruq. Burada bizim birlə R qrupumuz var. Bucür. Bu mürəkkəb efirimizdir. Artıqlaması ilə litium alüminium hidrid əlavə edirik. Molyar bərabərliyə gəldikdə isə gəlin davam edək. Litiyum alüminium hidridi bura qoyaq. Litiyum müsbət. Bizim alüminium ilə birləşmiş dördsidəgənimiz də var bu formada. O alüminiuma mənfi 1 yükü verəcək. Belə. Mexanizmindəki ilk addım bizim əvvəlki videoda olan kimidir. Yaxşı. Biz karbonil haqqında bu karbon və bu oksigen arasında olan elektron mənfiliq fərqi haqqında düşünürük. Oksigen daha elektron mənfidir. Bu elektronları daha yaxına çəkir və qoşa rabitə ona mənfi yük verir baxmayaraq ki, aşağıdakı karbon bir qədər elektron sıxlığı itirir, müsbət yüklənir. Karbonil karbon elektrofindir. O elektron istəyir. Əlbəttə ki, o bu iki elektronu əldə edəcək. Buna görə bu iki elektron bu karbona birləşir. Yaxşı, beləliklə nukleofil hücumu OPO elektronları oksigenimizdən çıxarır. Bu bizim ilk addımımızdır. Nukleofil hücum hissəsi. İndi bizim erimiz var. Onun karbon və oksigena birləşmiş iki rabitəsi var idi. İndi onun sadəcə bir rabitəsi var. Çünki o elektronlar oksigena doğru hərəkət edir və oksigena mənfi bir yük verir. Belə. Buna görə biz hidrogenimizi əlavə etdik. Bu forma da. Sonra bizim hələ oksigenimiz və birləşdir er qrupumuz var. Oksigen belə bir şey olacaq. Bu reaksiyanın növbətə addımında karbonil yenidən formalaşacaq. Buradakı elektronlar karbonilinizi yenidən yaratmaq üçün geri çəkiləcəklər. Bu karbona birləşən 5 rabitə deməkdir. Hansı ki, biz bilirik ki, bu heç vaxt ola bilməz. Buna görə bu elektronlar qopmalı və oksigena gənləndirlər. Davam edək və onun nəticələrinə çəkək. İndi bizim karbona birləşən ərimiz var. Karbonilləri yenidən yaratdıq. İndi bizim oksigen üzərində sadəcə bir elektron cütümüz var. Bizim hələ də bir hidrogenimiz var. Burada yaxşı, birlik el qrupu olan oksigeni itirdik. O oksigen ətrafında 3 ədəd mənfi 1 yüklü elektron cüt olacaq. Oksigen nisbətən elektron mənfidir. O bu yükün nöqtəsindən yaxşıca gələ və dayanıqlı qala bilər. İndi isə bizim bir aldehidimiz var. Bilirik ki, bu reaksiya yenidən aldehidlə baş verə bilər. Sizin ətrafınızda litium alüminium hidrid olduğuuna görə, baş verəcək şey başqa bir reaksiyadır. Doğrudur, beləliklə bizim etdiyimiz kimi başqa bir reaksiya. Bizim yenidən litium alüminium hidridimiz olacaq. O çox reaktivdir. İkinci dəfə başladıqdan sonra siz bu reaksiyanı dayandıra bilməzsiniz. Eyni fikir. Elədir, tamamilə eyni fikir. Qismən mənfi oksigen, qismən müsbət karbon karbon elektronları istəyir. O bu elektronları buradan götürür. Buna görə bu elektronlar bu karbona hücum edir. Hidrogeni onunla gətirir və sonra bu elektronları oksigendən çıxarır. Davam edək və nukleofil hücumunun məhsulunu çəkək. İndi bizim R qrupumuz və oksigena birləşmiş karbonumuz var. Yenidən onun 2 elektron cütü var. İndi onda 3 ədəd var, hansı ki ona -1 yük verir. Sağdakı bu hidrogen burada qalacaq. Biz başqa hidrogen əlavə edəcəyik. Belə Yaxşı, bu reaksiyanın ikinci addımında su əlavə edəcəyik. Biz geriyə yaddaşımızı yeniləməyə gedirik. Bu reaksiyanın ikinci addımında siz proton mənbəyi kimi su əlavə edirsiniz. Buna görə gəlin davam edək və onun ətrafındakı su axınına çəkək. Bu bizim H2O molekulumuzdur. Biz əsas turşu reaksiyası əldə edəcəyik. Elektron cütümüz olacaq, hansı ki, orada protona hücum edir. Tutur və bu elektronları oksigendən çıxarır. Buna görə biz bu alkoksid anionunu protonlaşdıracağıq. Beləliklə, siz sonunda spirt yaradırsınız. Nəhayət etdik. İndi bizim elimiz və o hidrogenə birləşən oksigenimiz var. İndi sadəcə 2 elektron cütü yükü gedir. Siz burada nə etdiyimizi görə bilərsiniz. Biz başlanğıc karbonil karbona 2 hidrogen əlavə etdik. Yaxşı, bu mənim başlanğıc karbonil karbonumdur. Əgər bura baxsam, ona birləşən heç bir hidrogen yoxdur. 2 i̇ki hidrogenin ikisi də litium alüminium hidriddən gəlib. Bu və bu. Reaksiya 2 dəfə baş verdi. Yaxşı. Əgər siz bu reaksiyanı karbonil turşusu ilə edirsinizsə, bu oxşar mexanizmdir. Bizim onunla getməyə vaxtımız yoxdur. Amma siz sonda eyni məhsulu əldə edəcəksiniz. Siz o başlanğıc karbonil karbonun üzərinə 2 hidrogen əlavə edəcəksiniz. Belə, gəlin bu reaksiyanın kimyəvi seçiciliyinə baxaq. Yaxşı. İndi biz natrium bor hidrid və litium alüminium hidridi əhatətdik. Görək siz necə seçə bilərsiniz ki, istifadə üçün ən yaxşı reaktivlər hansılardır. Beləliklə, əgər mən reaktivlərimizlə başlasam, benzin həlqəsi düzəldəcək. Belə. Bu şeyləri benzin həlqəsinə qoyaq. Yaxşı. Davam edək və qoşa rabitə qoyaq. Sonra biz sonda buna aldehid funksional qrup edəcəyik. Burada sonda mürəkkəb əfir qoyacağam. Belə. Baxaq görək, biz necə müxtəlif reaktivlərdən istifadə edərək bu molekulun müxtəlif hissələrini seçici olaraq çevirə bilərik deyək ki, natrium bor hidrid əlavə etdiyimiz yerdə reaksiya aparmalıdır. Sonra ikinci addımdakı protonla bäy. Nələr olduğu haqqında düşünməliyik. Natrium bor hidrid sadəcə aldehidlər və ketonlar üçün seçicidir. O, karboksil turşularını və mürəkkəb efirləri azaltmır. Buna görə o, sadəcə bu molekulun yuxarı hissəsindəki aldehidlə reaksiyaya girəcək. Görək biz bunu çəkə bilərikmi? Bu hissənin yuxarısındakı aldehidlə reaksiyaya gələcək. Yaxşı. Bizim hələ də qoşa rabitəmiz olacaq. Aldehid birli spirtdən uzaqlaşacaq. Aldehidin istifadə edildiyi yerdən birli spirt əldə edəcəyik. Naçon bor hidrid o karbonili azaldır. Sonra ikinci addım alkiloksidin protonlaşması məhsul kimi birli spirtimizi formalaşdırır. Molekulların qalanı eyni qalacaq. Buna görə mürəkkəb 1 burada toxunulmaz qalır. Bu bu reaksiyanın kimyəvi seçiciliyidir. Yaxşı. Deyək ki, eyni başlanğıc materialla başladıq. Birinci addım bu dəfə litium alüminium hidridi əlavə edirik. Belə İkinci addım bir qədər tələb edirik. Litium alüminium hidrid aldehidləri və ketonları, həmçinin mürəkkəb efirləri də azaldacaq. Litium alüminium hidrid artıqdır. Sadəcə fərz edək ki, bu artıqdır. O bu molekulun aldehid hissəsi ilə reaksiya görəcək. Həmçinin bu molekulun mürəkkəb efir hissəsi ilə də reaksiya görəcək. Bu onların hər ikisini azaldacaq və spirt yaradacaq. Davam edək və məhsulu çəkməyə çalışaq. Yaxşı, bizim benzen halqamız var. Hansı ki, toxunulmamışdır. Yuxarıda da bilirik ki, Litiyum alüminium hidrid birləşib spirt yaradacaq. Belə, sonra aşağıda bizim mürəkkəb efir funksional qrupumuz nə idi? Biz eyni mollyar kütlədə 2 hidrogeni o karbonilə əlavə edəcəyik. Karbonil karbon və oksigen arasında olan rabitənin qırılması ilə sonlandırılacaq. Bunların hamısı bizim mexanizmdə tərk edən qrup olaraq gedəcək. Buna görə biz o karbona 2 hidrogen əlavə edəcəyik və birləşib spirt yaradacaq. Bizim müzakirə etdiyimiz mexanizm kimi Lityum aluminium hidrid istifadə edərək mürəkkəb efirlərin deduksiyası. Bəs əgər biz katalizator olaraq hidrogen və palladiyum əlavə etsək necə? Yaxşı. Bu da həmçinin bizim əvvəl danışdığımız kimi reduksiya reaksiyasıdır. Hidrogenləşmə reduksiya reaksiyasının nümunəsidir. O da kimyavi seçimdir. Əgər siz hidrogenləşmə reaksiyası üçün normal şəraitdən istifadə edirsinizsə, hidrogenləşmə reaksiyasının toxunduğu tək şey bu qoşa rabitə olacaq. O bu qoşa rabitəni azaldacaq məhsulu çəkək. O aldehidə də toxunmayacaq. Mürəkkəb efirə də toxunmayacaq. Həmçinin benzinin halqəsinə də toxunmayacaq. Davam edək və məhsulu çəkək. Benzinin halqəsi normal şəraitdə altında hidrogenləşdirilmir. Amma biz o 2 qat rabitənin arasına 2 hidrogen əlavə edəcəyik. Aldehid toxunulmazdır. Burada mürəkkəb efir də həmçinin toxunulmaz olacaq. O bizim hidrogenləşmədən alınan məhsulumuz ola bilər. Beləliklə 3 müxtəlif reduksiya, 3 müxtəlif məhsul. İndi hidrogen Düzgün şərait altında karbonili azaldacaq. Adətən, əgər siz təzyiqi və temperaturu azaldsanız, o karbonilləri də azalda bilərsiniz. Amma yenidən siz vəziyyəti idarə edə bilərsiniz. Siz molekulun hansı hissəsinin azaldığını idarə edə bilərsiniz. Bu, natrium bor hidrid və litium alüminium hidriddən istifadə edərək karbonil birləşmələrinin azaldılmasının yekunudur. Növbəti videoda və ya iki video sonra biz orqano metallara, xüsusilə də Grignard reaktivinə baxacağıq.